Abşeron rayonu Masazır qəsəbəsində evlərdən birindən oğurluq edilib. Bu barədə zərər çəkən Abşeron rayon polis idarəsinə müraciət edərək bildirib ki, evə daxil olan naməlum şəxslər ona xeyli miqdarda ziyan vurmaqla oğurluq hadisəsi törədiblər. Həmin şəxslər mənzildən ümumi dəyəri 22.530 manat olan televizor, geyim əşyaları, eləcə də digər məişət əşyaları və 3.800 manat məbləğində nağd pul oğurlayıblar. Abşeron rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin hadisəni törətməkdə şübhəli bilinən Etibar Talıbov və Nicat Kərimov saxlanılıblar. Onlar ifadələrində etdikləri hadisəni etiraf ediblər. Adları çəkilən şəxslərin ətraflarında həyata keçirilən əlavə əməliyyat tədbirləri ilə müəyyən edilib ki, onlar Masazır qəsəbəsində daha 3 evdən televizor, mətbəx avadanlıqları, notebook, istilik radiatorları, velosiped və digər əşyalar oğurlayıblar. Villalardan deməli, Nicat girib içərdən evə, zabordan keçib içərdən evə, 3 dənə sumqa çıxardı, burada qablardı, qaşırlardı, paltarlardı. Götürmüşük bir sumqa mənim əlimdə, 2 sumqa onun əlimdə. Qayıdıb gəlmişük Abşeron rayonunun polis işçiləri bizi yolda saxlayıblar. Masazır qəsəbəsindən bir neçə yerdən oğurluq əməli törətmişəm. Bir dənə də o bir evdən oğurluq eləmişəm, velosiped, onu da öz evimə aparıb özüm sürmüşəm. Adı çəkilən şəxslərin ümumilikdə zərər çəkənlərə 40.000 manatdan artıq ziyan vurduqları məlum olub. Faktla bağlı Abşeron rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin oğurluq maddəsi ilə cinayət işi başlanılıb. Etibar Talıbov və Nizad Kərimovun Abşeron rayonu eləcə də paytaxt ərazisində digər analoji cinayətlər etdikləri istisna olunmur.